Gəncədə bir neçə oğurluq faktının su açılıb. Oğurluqda şübhəli bilinən 2 nəfər saxlanılıb. Onların birinin üzərindən narkotik vasitə aşkarlanıb. Üzərində narkotik vasitə tapılan Gəncə şəhər sakini, əvvəllər məhkum olunmuş 40 yaşlı Qəhrəmanqəhrəmanovdur. Kəpəz rayon polis idarəsində aparılan axtarış zamanı ondan 2 qram heroin, yaşadığı evdən isə 1 qram maye halında heroin, 1 ədəd cibrit qutusunda toz halında çəkisi 3.45 qram olan heroin və 0.77 qram metamfetamin aşkar edilərək götürülüb. Sağlanılan şəxsin ətrafında aparılan tədbirlər nəticəsində onun cinayət törətdiyi də müəyyən edilib və oğurladığı əşyaların bir qismi yaşadığı ünwandan maddi sübut kimi götürülüb. Bundan başqa, qəhrəman qəhrəmanın ətrafında keçrilən istində qəmrət əməliyyat tədbirləri nəticəsində məlum olub ki, o qonşuduna məxsus fərdi yaşayış evinə gizli yolla daxil olaraq oradan 5000 manat dəyərində geyim və ev əşyalarını və 10000 manat nağd pulu oğurlayıb. Qəhrəman Qəhrəmanov xeyli müddətdir narkotik aldadıcısı olduğunu gizlətməyib və oğurluq etdiyini də etiraf edib. Narkotiklə saxladılar məni. Reyanla özüm istifa etsəcəyəm. Çilçild narkotikdir vururam. Rəjətlər polis idarəsinə orada etiraf elədim ki, mən qonşudan 2 kürş dəfə girib yəni müəyyən əşyalar götürmüşəm. Yəni belə incəl şeylər olub, elə bir ağır şeylər olmayıb. Şəhər məlumatından da peşmanam. Kəpəz polis rayonu ərazisində baş verən digər analoji faktın da üstünə açıb. Belə ki, Noyabrın 27-sində ticarət mərkəzlərinin birindən 10 min manat dəyərində müxtəlif geyim əşyalarını oğurlamaqda şübhəli bilinən şəhər sakini, əvvəllər məhkum olunmuş 41 yaşlı Rəzizayev saxlanılıb. İlkin dindirilmə zamanı o, törətdiyi cinayəti etiraf edib. Yoldan keçirdim, gördüm boşluq girdim, götürdüm, apardım çıxdım. Nə, Nə işlətdim, 5 minə verdim deyir etiadım var idi. Faktlarla bağlı Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat idarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.